Əziz izləyicilər. Biləcəyərdə yeni bir evimiz satışa çıxıb. Ev 4 otaq, 1 mətbəx. Yuxarıdadır, 2-ci mərtəbədə. Aşağı mərtəbədə isə bir e, geniş otaq, 70 kvadratlıq zal. İndi hamsını çəkib göstərəcəm sizə. Bir də açıq mətbəxi var. Deməli o ət hey səsdir hətti hey metlaq daşlarla vurulub həqiqət hey onlar 1 sot sotdan beza çox bura qarac səsdir qarazın bircə rəngi qalıb rəngi də vurulub veriləcək ev yast tərəfindən keçək birinci mərtəbəyə Deməli birinci mərtəbədə biz geniş zal-studiya. Arzollar 70 kvadrat. Yer metlağdır, altıda istipol. Toplu pulla çəkilib, metlağ olunub, oymurulub. Geniş planla çəkim. Dəyik görəsiz. Giriş kimi mətbəxdir. Və burada da bir yeni 70 kvadrat, 65, 70 kvadratlıq zal-studiya bir yerdədir. Yerdə toplayıcı oldu. Burada da bir də nə? nəzəri var. Da remontdur. Aksessuarlar da ev eşyaları ilə qoyulacaq. İndi qalxaq ikinci mərtəbəyə. Pläçənlər ağlay daşla vurulub, evin üzü ağlay daşla işlənlib. Pläçənlə qalxanda evə girməmiş. Burada bir balaca Malkun kimi yaradılıb. Yeni şahid də çəkeyim. Marsrutdan 150 metrə məsafədə yerləşir bu ev. 170 91 92. 100, 100 metrə 150 metrə məsafədə yerləşir. Girən kimi dəhlizdir. Dəhlizin eni olar 1.60. Sağ tərəfdə bir geniş zaldır. Yeni isteyirəm ki, ətraflı görəsiz. Salonun arxasında bir yataq otağıdır. 16-17 kvadrat olar. Bir yataq otağı da burdadır. İkinci mertebe dedi. San İkisi bir yerde. Bu da tam remontludur. Aksesuarlar da EBS tarafından koyulup verilecek. Bir, bir yatak otağı da buradadır. Burda isə ikinci mərtəbənin mətbəxidir. Yəni bunu da ləğv edib otaq eləmək olar, çünki aşağıda var. Bu evin qiyməti 115 min deyilir, aşağı alan aşağı, a, a, real alıcı üçün aşağı yeri var. Kanalıma abunə olmağı unutmayın. Allah alana da, satana da xeyir versin.